Diğer mesele bundan ibaretti ki, insan Emirül Müminin buyurur ki, kefake edeben li nefsike içtinabu ma tekrahuhu min gayrike. Ədəb üçün bu yetər ki, hədisə baxın, bu yetər ki, insan bir dənə özünə qayıdış edəsin. Görsün, onu ilə bu cür davransalar acığına gələr, xoşuna gələr. Əgər özün acığına gəlirsə bu cür nə davranış, onda o cür davranma başqası ilə. Bu sənin ədəbin üçün yetər. Sən bir zəif nöqtən var, hamı onu zarafat edir. Xoşuna gəlir, gəlmir. Onda başqasının da bir zəif nöqtəsi ilə bağlı zarafat eləməyin. Dostlara deyirəm, o yığışırsınız. Sinif yoldaşları, dostlar. Bir dəfən zəif nöqtəsini başlamışsınız. Məsələn, zarafat edib, gülməyə, ələ salmağa, o gülür, bu gülür. Eləməyin belə. Sənə o cür nə etsələr, xoşuna gələr? Yox. Acığa gələr, əlbəttə acığa gələr. Hədis buyurur, məsum buyurur ki, ədəbin üçün bu yetər ki, səni üçün etsələr acığa gəlirsə, başqası üçün eləmə onu. Yəni, özünlə, öz aynandan bax aləmə. Onda anlayacaqsan nə var, nə yox. Başqa bir yol. Ədəblə bağlı, bunlar hamısı yollardır ya. Bir nəfərə bax, görsən bir nəfər bir iş görür, nə qədər acığın gəlir. Özün eləyəndə çox diqqət eləmirsən, adam özü ki, neyi ki, pis eləyir, o qədər çox diqqət eləmir. Özünə nə çala bilməyəcəksən, bir dənə başqası ilə bax ki, başqası ilə nə qədər pis görünür. Deyirsən, bu boyda kişi də elədi yəri kitabı. Ondan özü də eləyir ha. Amma özündə acığı gəlmir, özün çox istəyir ona kirə. Başqasına bax, gör xoşva gəlmirsə, deməli, yaxşı iş dördü o. Bəyənilmirsə, adətən, yaxşı iş deyildi o. İzə rəəytə fi qeyrikə xuluqən zəmimən fətəcənləb min nəfsikə əmsaləhu. Baxdın başqasında gördün pis bir xüsusiyyət, ədəbdən kənar bir xüsusiyyət, narahat oldun, indi özün deyiləm onu. Özün deyiləm. Özün deyiləm, deyişilmir ki. Özün deyiləm, nə olur, deyişilmir də. Məsələn, qıraqdan baxırsan, bir nəfər söhbət edir, birin fikri başqa yerdir. Sən də qıraqdan müşahidə edirsən. Yazıq danışır, bu fikir başqa yerdir. Belə qıraqdan baxırsan, necə pis görsənir səhnə. O öldürür özü, niyə? Necə danışır, qəşəyən, qəşəyən. Bu da fikir başqa yerdir. Görürsən, gözü gedib, dəyəni, baxır oyuna, bu yana. Bu da Allah sağlamı deyanmır, ya. Görürsən, bu fikir başqa yerdir, sənə deyan da. Bu da danışır. Bəzi adamların elə bir işi budur ki, danışırmayın. Fikir bu deyil, qarşı tərəf başa düşsün. Bu danışmaq istəyir. Bu ürəyi dolu da, görürsən, başa düşmür də. Bu qulaq asmır etsin, sən niyə danışırsan? Təzim mövzu keçir, oradan deyil. Hər halda. Necə pis səhnədir sən Allah? Bu yazıq bütün enerjisini qoy, buna izah verir, bu da fikir başqa yerdədir. Bu yetər də insan, deməli mən də başqası məndən danışın da belə olmamalıyam. Mən bir yerdə bir dərs deyirdim, 4-5 nəfə oturublar. Dərsdə deyirəm, hərdən izah verirəm, deyirəm, başa düşdüyüz, öldürürəm özümü, görəm belə baxırlar. Yenə izah verirəm, qəşəng izah verirəm, yenə görəm baxırlar. Axırda saxladım dərsdə, deyirəm, o qədər bir başınızı hərdən yerlədim, mən bilim ki, siz başa düşdüyüz, ya başa düşdüyüz, mən nə bilim siz başa düşdüyüz. Deyir, o başa düşmüş, yəni o fikirləşirik. Deyirəm, bir reaksiya verin də mənə də, mən ölmüşəm axı burada, yəni siz baxırsınız, mən bilmirəm sizin də başa düşmüşsünüz, ya başa düşməmsiniz. Axırda mən onlara başa düşdüm, hələ onlar axıra qədər elə oxuyurlar dərs. Axırda özüm razılaşdım həyatımla. Baxın, bəzi səhnələrə insan qıraqdan baxır, elə baxanda tutursan ki, vəziyyət bu yaxşıdır. Onu da eləmə də bunu. Hədis bir yol göstərir bizə. Eləmə də bunu. Digər məsələ nədir? İnsan bir ədəbi qazanmaq istəyirsə, gəlir davamlı şəkildə onu icra eləsin. Davamlı şəkildə icra eləsin. Davamlı icra eləyən ruhuvu hopacaq, həmişə o cürünə davranacaqsan. O ədəb ruhuvu hopacaq. Başa düşürsən, daha həmişə elə davranacaqsan, həmişə elə. Diqqətli olacaqsan. İnsan bir əməli təkrarlayanı belə olur. Hətta əxlaq ustadlarından sizə bir dənə qayda deyim. O da budur ki, buyurlar, pis bir əxlaqın deyişilməsinin yolu həmən pis əxlaqın ziddini icra eləməklə, amma davamlı şəkildə deyişə bilərsən. Məsələn, tutaq ki, bir nəfərə qarşı kinim var. Necə deyişilsin? Kin nədir? Ümumiyyətlə, bir dənə qısa deyim sizə, mövzum kin deyil. Kin nədir? Kin yığılmış qəzəblərdir.
Bir dəfə səni istəndirir, qəzəblənərsən. Sıxırsan özünü, qaldı. İkinci dəfə istəndirir, yenə qəzəblənərsən. Sıxırsan özünü, qaldı. Bir 10 dəfə bu təkrarlananda olur kin. 10 dəfədən sonra bu ya bu neyini bu birisi gəlib birdən-bir elə söz deyir ki, "Oh, min qatından keçər." deyir. Desən bir itkin gəlin əsərindədir bu deyir. Biri yuxarıdan həmişə xurmanı yirmiş, o çəyirdəyin atırmış aşağıdakının başına. Bir dəfə, iki dəfə, 10 dəfə, 15 dəfə o da yığırmış. Bir də deyir ki, "Bunları niyə yığırsan?" deyir, "Bunları yığıram. Çəkəcəm axırda. Bunun ağırlığı qədər daşı götürüb çırpacağam onun başına. Mənim həvəsim yoxdur. O bir də atsın, mən bir də atım. Mən axırda vuracağam." Bəzi damlar belədir, vay vay. Beşinin yığdığı o bir dənə deyir, o daşı götürür, necə vurur çırpırsa adamın başına, ondan da getdi. Buna deyirlər ki, o yığılmış toxumlar yoxdur, o çəyirdəklər, hə? Yığılmış yığışır bir yerinə. Axırda bir dənə vurursan da vurub bir dəfə qəşəng vurur da. Şeylə tərif eləmir amma düz eləmir. Bilirsiniz necədir? Bu yol deyil, adam hissləndi, sıxsın özünü, qurtardı, getdi. Bu birinci mərhələdir. İkinci mərhələ gedin oturun söhbət edin. İndən bax sənin bu işin mənə əsəbləşdirir. Ailə münasibətlərində. Bu iş məni narahat edir. Gəl bir yol tapaq. Bu həll eləyin. İndi bir yolu budur da, dediyim yoldur. İndi mövzum bu olsa çox danışardım. Bu qaldıqca kinə çevriləcək axı. Görsən düzəldimsən. Düzəltməmisən axı, xarab eləmsən. Hə, indi gəldiyim mövzuya. Bu kin necə dəyişmək olar deyirlər. Bu kinin deyirlər düzəlməsinin bir yolu bundan keçir. Ki, kinləndiyin insana əməli şəkildə yaxşılıq elə. Gətir qabağına bir dənə çay qoy. Nə bilim, bir dənə çətinliyində ged ona kömək elə. Get-gedə ziddi, o əməlin ziddi, onu dəyişəcək. Təkrarlandıqca bu kin əriməyə başlayacaq. Bu bir qaydadır. İndi gətirin bunu bu mövzuya. İnsan hər hansı bir mövzuda istəyirsə ədəbli olsun, praktiki davamlı şəkildə onu icra eləməklə. Elə ki, davamlı şəkildə icra elədin, Loğman balasından övladına deyir, "İn təəddəbtə səğirən, in təfəətə bihi kəbirən." Uşaqlıqda davamlı şəkildə bunu icra eləsən, böyüyəndə xeyrin görəcəksən. Böyüyəndə xeyrin görürsün. Davamlı şəkildə. Ədəbin bir yolu da burdan keçir. İnsan davamlı şəkildə neynəsin? İcra eləsin, əməl eləsin. Hə, beşinci yol nədir? Digər bir yol. Ya beşdir, ya altıdır. Bən sayarsınız da siz. Mühit olmalıdır. Mühit yaratmaq lazımdır. Ədəbli insanların çərçivəsində, əhatəsində olmalıdır insan. Bu mühit öz təsirini göstərəcək. Bu mühiti birinci evdən yaratmaq lazımdır. Atadı, anadı, evdə biraz giyim keçiminə gələ fikir versin. Ata, ana üzr istəm davranışlarını övladın yanında fikir versin. Diqqətli olsun bu mövzularda. Ata gələ evdə söyüşsü. Mühit da belə xarab mühitdir bu. Hə? Sonra da bu məsləhət verir. Bala, olmaz abi, belə danışmayın. Olmaz belə danışmaq. Özün elə danışırsan, ondan artığın danışırsan. Yaxşı. Da indi o mühiti yaratmaq. Ustadlar buyurur ki, mühit, ədəbli bir çevrə, bir mühiti yarada bilsiniz, bir fəza yaratsınız, orada adətən mümkündür ki, insanlar dəyişilsin, ədəbləri gözəlləşsin, gözəl ədəbin əxlaqın yiyəsi olsun. Mümkündür. Hədis deyim üstə. Cəlisil əl-uləma yəzdadu əlimuk və yəhsənu ədəbukə. Alimlərlə oturdur, elmin artsın və ədəbin gözəlləşsin. Bir dənə əxlaqlı alimlə adam 5 dəqiqə otur. İstər istəməz onun 5 dəqiqə oturmağı hara, günlərlə moizə sahara. O, başqa bir şeydir. Məsələn, 2 il moizə eləyər, bir təsiri var. 5 dəqiqə onunla oturarsa bir başqa təsir. Bütün adamın ruhuna qədər təsirini göstərir. Onun ədəbli ruhu. Onun ədəbli ruhu. Bəli, mümkündür ki, bir dənə pis çevrə, oradan bir dəfər ədəbli bir insan da böyüyür. Hər dən deyirlər, belə bir ailədən, belə bir övlad. Görmüşsünüz də. Yuxricul həyyə minəl meyyit və muxricul meyyitə minəl həyyə.
Bəzi vaxtlar Allah ölüdən diri, diridən ölü çıxardır. Ailəyə baxırsan, o deyil. Amma ədəbli bir övlad. Allah Ekber. Asiya xanım hardadır? Firavunun ailəsindədir. Nuhun övladı hardadır? Nuhun övladı, Nuhun ailəsindən çıxan övlad belə. Firavunun ailəsindən Asiya çıxır, Nuhun ailəsindən də onun oğlu. Deyirəm, mümkündür. Amma adətən çox təsir var biləsiniz. Mühitin çox bir təsiri. Mühit gözəl mühit olsa, o övladlarınızın tərbiyəsinə, təlim tərbiyəsinə müsbət təsirlərin göstərəcəyi bunun arxayına ola bilərsiniz. Ona görə fikir verməliyik, dost, övladlarımız kimdən dostluq, qızlarımız kimdən rəfiqədir. Bunlar çox mühümdür. Nəyə baxır, nəyi görür, ətrafı və s. Bəli, bu da bir yoldur ki, bir insanın ədəbi üçün bu yol çox mühüm yollardan biridir ki.